2 manat arasında dəyişir. Bölgələrdə isə fermerlər əksinə bu il məhsulun ucuz olmasından şikayətçidir. Maraqlıdır ki, bu vəziyyətin yaranmasının səbəbi nədir? İndi hansı bölgələrimizdə kartof yığımı davam edir? Bəs Bakıda qiymətlərinin ucuzlaşması nə zamana gözlənilir? Keçən qiymətimiz yaxşı olub, 90-80 qəpik, 70 qəpik, bu isə 30-35 qəpikdir. Bu da ki, bizi qəbunu eləmir. Maya dəyərini çıxartmır, ziyandı. Cəlləbad sakini Mehdi Ağayev 10 ilə yaxındır ki, kənd təsərrüfatı ilə məşğuldur. Bu il 4 hektar sahədə kartof əkib. Deyir ki, məhsuldarlıq yaxşı olsa da qiymət çox ucuzdur. Digər fermerlər də qiymətin kəskin aşağı düşməsi nəticəsində çəkdikləri xərci belə ödəyə bilmədiklərindən şikayətçidirlər. Bu boydana xərcim, becərdim, əziyyətim. Amma gəldim bugün, bayıncılarım qalıb odur. Bayıncdan götürüb işləyirik də, mənim boyda pulmadır, mən əkinciyəm, mən kətçiyəm. Mən bugünküm öz maya dərimimdən çıxarda bilmirəm. Fermerlər deyirlər ki, Cəlləbad kartofu Rusiya, Estoniya, Belarus, Polşa və digər ölkələrə satılır. Kartof xüsusi soyuducusu olan maşınlarda daşınır. Amma indi xaricə məhsul aparıb satmaq da sərfəli deyil. Çünki daşıma şirkətləri qiymətləri kəskin artırıb. Ötən illəri təxminən hesablamamıza görə 2000-2000 dollar civarında idisə, 20 tonun malın dəyəri, bu il isə 5000 dollara çatır daşınmanın. Bu da təsərrüfatçının malının qiymətini həddən artıq aşağı salıb ki, bu da çox çox ciddi sos deməkdir sərf edən. Xahişimiz olur ki, dövlət qurumlarına, aidiyyəti qurumlarına bu məsələyə həqiqətən də son qoysunlar. Daşınma ilə ixracat düz gəlmir. Malımızın dəyəri bugün 6000 manatdırsa, 20 ton malın daşınması 10-12000 manata gedib çatır. Həqiqətən də bu da kətçinin əməyini də məhv edir, malını da məhv edir. Bəs xaricə satışla bağlı hansı işlər görülməlidir ki, fermerlər normal qazanc əldə edə bilsinlər? İqtisadçılar hesab edirlər ki, nə məhsulun bazar qiymətinin müəyyən olunmasına, nə də hansı ölkəyə satılmasına dövlət müdaxilə edir. Bu sahibkarların özlərinin qərarlarıdır. Təsərrüfat sahibləri məhsulun ixracı ilə bağlı bazarı təhlil edib zamanı düzgün seçməlidirlər. Əsas burada öz məhsullarını ambarlarda yığıb, sonradan bazara tədricən təklif edə bilərlər. Düzdür, bu onlardan əlavə xərclər, yığım xərci, saxlanma xərci yaradacaq. Ancaq eyni zamanda da sonradan nisbətən daha yüksək qiymətə satmaq imkanı formalaşdıracaq. Yəni, bazardakı bu tələb təklifin, konyunktura uyğun mövqeyin seçilməsi fermerin özünün məsələsidir və özü bu istiqamətdə həll yollarını əvvəlcədən planlaşdırmalıdır. Məhsulun paytaxt bazarlarında yerlərdən baha olmasına gəlincə isə iqtisadçı bildirir ki, bu daşımanın, tədarükün, ticarət şəbəkəsinin xərclərinin də qiymətə əlavə olunması ilə bağlıdır. Hazırda bazarlarda əsasən cənub bölgəsində yetişdirilən faraş kartof satılır. İyunun ortalarına doğru Tovuz, Gədəbəy, Şəmkir kartofunun da bazarlara çıxması ilə qiymətlərin bir qədər enəcəyi gözlənilir. Qeyd edək ki, bu ilin yanvar-aprel ayları ərzində ölkədən 7,8 min tona yaxın kartof ixrac olunub. Bu, 2022-ci ilin eyni göstəriciləri ilə müqayisədə həcm olaraq 70,8% çoxdur. Təkcə apreldə 6,6 min ton kartof xaricə satılıb. Ülviyyə Sabirqızı, Zaur İsmailov, Rəfa Şəhlayı, İqtisadi Zona.